Daha 3 nəfər soyuq silah əl atıb, şiddəti üstün tutub, insanları yarımcan edənlər sırasına qoşulub. Bıçaqlanma hadisələrinin təfərrüatlarını izləyək. Paytaxtın Səbail rayonu Murtuza Muxtarov küçəsində 46 yaşlı Ruslan Allahverdiyevin naməlum şəxslə mübahisəsi düşüb. Bu zaman həmin şəxs bıçaqla Allahverdiyevin sinə nahiyəsinə zərbə endirib və hadisə yerindən uzaqlaşıb. Yaralı ətrafdakı insanların çağırdığı təcili tibbi yardım avtomobili ilə xəstəxanaya aparılıb. Həkimlərin müdaxiləsi ilə həyatı təhlükəsi aradan qaldırılıb. Hadisə barədə Səbail rayon polis idarəsinə məlumat verilib. Allahverdiyevi bıçaqlayan şəxsin tutularaq istintaqa təhvil verilməsi istiqamətində əməliyyat axtarış tədbirlərinə başlanılıb. Göranboyun Dəyirmanlar kəndində isə 36 yaşlı Rasim Məmmədov həmkəndlisi tərəfindən şəxsi münasibətlər zəminində bıçaqlanıb. Zərər çəkən yaxınlarının köməyi ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Ona üz nahiyəsinin və əlin kəsilmiş yaraları diaqnozu qoyulub. Xəstəyə lazımi tibbi yardım göstərilib. Faktla bağlı Göranboy rayon polis şöbəsində araşdırmalara başlanılıb. Daha bir bıçaqlanma faktı Göygöldə qeydə alınıb. Rayon sakini 45 yaşlı Nofəl Pənahov sol döş qəfəsinin kəsilmiş-deşilmiş yarası diaqnozu ilə Gəncə şəhər təcili tibbi yardım xəstəxanasının cərrahiyyə şöbəsinə yerləşdirilib. Əməliyyat olunan xəstənin vəziyyəti orta ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.